Hazırda koronavirüsə qarşı 50-dən çox dərman test mərhələsindədir. Ümumdünya Səhiyyə Təşkilatının mətbuat xidmətinin rəhbəri Margaret Harness belə açıqlama verib. Açıqlamada deyilir: "Həqiqətən həyəcanlı məlumatlar gəlir. Dərmanlar test edilir. Laboratoriyadakı sınaqlar uğurlu alınıb. Lakin dərmanların insanlara necə təsir edəcəyini növbəti mərhələlərdə öyrənə bilərik." Bildirilib ki, dərmanın hazırlanması üçün dünyanın bir çox ölkəsindən olan elm adamları bir araya gəliblər.